Bak görevinden necə qaçır. Buyur. Bürünüb. Bax. Hicaba bürünüb qaçıbdı. Bax, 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 bu sənin qızındır. Görürsən, öz qohumu görüb onu. O belə tanımayıb, ha. Ruxsarənin həyat yoldaşı Süleyman buradadır. Bu dəqiq odur da, düzdürmü? Bəli, bəli, odur. Əvvəllər namaz qılıb. Sən gətirmisən onu. Yəni, mən demişəm də, təhkid eləmişəm ki, mən qılmasam belə, sən elə də. Yəni, bu, gəl, belə. Sonradan da... Sonradandan başım ağrıyır, başım sıxılır, belə, belə. Yəni, bir yolundan, yəni, bu çeyrən çıxır. Yəni, bunlardan getmişdi də, sonra bu qaçanda bunu təkrar bağlanıb qaçır. Yəni, kamufliyaj deyək də, boşqadan tanımasınlar deyə. Biraz irəlidə, yəni, maşın, öz qohumu maşınla gəlirmiş, təsadüfən görüb. Bunu görüb. Görüb, amma tanımayıb. Çünki ağzında maska olub, bir də yaşmaq çəkib üzünü. Gəncənin yolunu soruşub. Gəncənin? Bəli, soruşub. Özü də Sabirabad istiqamətində durub, səhv istiqamətdə. Sonradan keçib bəri tərəfə taksi şoförlərindən kömək istəyib ki, Gəncəyə necə gedmək olar. Taksi şoförlə deyib ki, qızım, Gəncəyə o tərəfdən gedmirlər, bu tərəfdən gedirlər. Aha. Hə, bu yolla. Hacıqabıl körpüsünün üstündən də gedirlər oradan. Deyiriz, gözləmədi mənim buna kömək eləməyimi. Elə maşına əl elədi, taksi, yoldan keçən taksimi əl elədi, oturdu, çıxdı gedir. Və sən haradasan? Mən burada işləyirəm. Bakıda işləyirsən. Qızı rayonda qoyub, özün Bakıda işləyirdin. Yəni, həm də qonşuydu, atamdan qonşuydu, qaramızı yaxın. Yox, bahçə qoyurdun. Bəli, evdə qalırdı. Bu iki uşaq neçə yaşlarındadır? Oğlan uşağı 9 yaşında, qız uşağı 5 yaşında. Süleyman uşaqları da vermək istəyir. Yəni, qızı heç vermək istəmir. Qızım istəsə də mən qoymalıyam. Necə? Qızım istəsə də o ailəyə getməyə təzə. Yox, qızına deyir, getsin, heç qızı istəmir. Deyir, uşaqlarımı vermirəm. Mənə öz evladım lazımdır. Bir dəfə gəlib, evim sizin də eviniz olub. Gəlib, problem olanda qızın əlindən tutub, gəlib demişsiniz ki, bala, bu problem nədir, gəlin, üçümüz aramızda həll edək. Ağsaqqal belə olur. Amma mən bütün nəslin ağsaqqalını sizin qapınızda dizin-dizin göndərmişəm. Orxan kimdir? Mesaj gəlib, Orxan. Hə. Mikailin, ixtiyarın telefonundan nömrəni çıxardıb. Müstəntiqə verdiyiz. Bəli. Nə oldu cavab? Niyə zəng eləyirdi? Ona... O bezmişdi həyatından. Mən yoldaş... O həyatından bezmişdi. Mənə də o maraqlı da haradan tanıyır? TikTok səhifəsindən. Amma indi sizə bir şey deyim, ay qardaş. Bir dəqiqə. Bilirsən Rüxsarəni haradan tapmışıb? Bir qadınla bərabər. Deyir, bezmişəm. Bəli. Atamla da bezmişəm. Süleymanla da bezmişəm. Atam məni bədbəxt eləyib, xoş gedəm xanım. Məni 17 yaşında bu cür ailəyə verdilər. Orada mənə göstərilən şiddətə, təzyiqə, tab gətirə bilmirəm. İndi də mən ora gəlsəm, siz məni yeni atama verəcəksiniz. Və atam bu dəfə də Süleyman kimi birisinə verəcək, məni bədbəxt eləyib. Gedi də dünən. Rüxsarı öz uşaqları ilə atasının yanına getmək istəyir. Atasının yanına getmək istəyir. Bəli. Niyə atırdı? İstəmir də, deyir ki, mən daha dözə bilmirəm. Öz övladımı, mən necə etibar eləyim ona övladımı?